kaşıklarını, al yanaklı körpələr, o dalında çantası gedən uşağı bax bir, o da görəsən belə məktəbə mi tələsir? Cənab İlham Əliyev fərmanın yazdığı bugün, bəxş etdi insanlara bilik bayramı bugün. Bilik günü hər zaman güldürür üzümüzü, belə gözəl bayramda insan sevinir özü. Müəllimlər sağ olsunlar, gözəl öyrədir bizi, bu həyat yolları da sevdirir ölkəmizi. Zəng çalınır uşaqlar, bir-bir dolur sinifə. Bu qəribə zil səsin o eşidir ilk dəfə. Bu səs onu çağırır düşünməyə, duymağa. Bu səs onu aparır səadətli bir bağa. Bu səs gör bir nə deyir, qədrini bil hər günün. Bugün gördüyü hər şey yenidir onun üçün. Biz gödək olur dərsilimiz, uzun keçir tətilimiz, yaya yola salmışıq biz. Diqqət də vurur qəlbimiz, tükəndi ta ki səbirimiz, məktəb üçün darxırdır biz. Ana tək bəsləyir bizi, sevib əzizləyir bizi. Günəş üzü, ay bənzi, acı dilli bal dənzi. Şirin dilli ana qəlbi, müəllimlər, müəllimlər, biz sizin üçün darxırdır. Keçir gecə olur səhər. Oyanacaq indi şəhər, açıl səhər, açıl səhər, məktəb üçün, dostlar üçün, məktəb üçün daxırıq biz.